Astara'nın en uzgar noktasıydı. Toradı kendiydi. Mükemmel müəllim. Gelmiş gəlin kayalarına bak. Hala birincisiydi. Yine de yukarı çıxadı. Orada qəşəngdi, ora bak. Ne diyorsun? Qaladan zaten. Hava biraz tozlu yalnız. Süper. Buradan şeyde şehir de görsenler. Lankeran, Astara. O tarafta da kentler var. Bir de yavaş yavaş devam edeyim. Hava biraz tozlu değil, yaxşı düşmür. Biraz da yukarı geldi. Sen bu en iri kayadı burada. Allah cezalı.
axır gəlib çıxa bildik bura. Orada da Lerikin dağlarıdır. Onda hava istiydi burada biraz. Burada istiydi. Dağın istisi. Gəlin qayaları buradan başlayır. Bu tarafta da var. Gidə bir dənə orada baxaq. Burada artıq Lerikin kəndləri görünür. Güzel manzarası var. Hakikaten çok güzel yerlerdi bura. Gelmeye değer. Esas yolu Tora dikendi. Yastıran Tora dikendi. Oraya kadar asfalttı ama ondan sonra çok sert yolsuzluğu başlıyor. Vəviyyə hal deyirlər, tanış dilində. Bu ərazi də yenə biraz mübahisəlidir. Lerikçilər deyir, Lerikin ərazisidir. Hər halda tanış torpağıdır. Bu gəlin qayaları haqqında rəvayətlər də var. Həqiqətən gözəldir. Qabağdan da çəkim. Qarsalda qanat çalır. Ala yerlərdir. Evet. Çiçəklər də var. Söz yox ki, rəvayətlər həqiqət əks etdirmir. Bu küləyin nəticəsində yerdə baş verən proseslərin nəticəsində belə bir şey yaranıb. Keçən dəfə Hamuşam dağlarında da buna oxşar daşlar var idi. Həqiqətən də əzəmətli görünür. Buradan isə çox gözəl bir mənzərə açılır. Talış dağlarının. İrəlidə gəldiyimiz kənd deyil, Toradi kəndi. Burada da xırda kəndlər var. Möhtəşəm. Qayalar buradan da əzəmətli görünür. Laf yuxarı hissəsi küləyin təsirinə daha çox məruz qaldığından təxminən eyni formada şəklin dəyişiblər. Gəlin qayalarına baxdıq. Fikrimiz var ki, Tuğni kəndinə gedək. Oradan da Jaker Hamarat Piran qaydaqlan kirin. Görək də başımıza nə an gəlir. Yolçu yolda gələk. Tuğniyə gedən yolda burada belə bir qayalıqlar da var. Thank you.
Geldi çıktı onun kendine. Kendin özü çökəklikdədir, ancaq şən mənzərələri var. Belə olardı. Əslində o qədər çox gəlməmiş, prosto çox vaxta gəlmiş. Sütim xada İşte